Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 27-sinde Laçın dövlət sərhəddindən buraxılış məntəqəsində dövlət sərhəd xidmətinin hərbi qulluqçularının sayıqlığı nəticəsində ölkə ərazisində qeyri-qanunu gələrək qondarma Dağlıq Qarabağ Respublikasının dövlət naziri vəzifəsində çalışmış 1968-ci il təvəllüdlü Ruben Karlin Ivardanyan Azərbaycan Respublikasından Ermənistan istiqamətində hərəkət edərkən saxlanılıb. Biqaz xarici mediaya istinadən xəbər verir ki, Ermənistan baş naziri Nikol Paşinyan Laçın sərhəd keçid məntəqəsində Azərbaycan Respublikasından Ermənistan istiqamətində hərəkət edərkən saxlanılan separatçı terrorçuların həbsi barədə danışıb. O bildirib ki, məsələ düzgün həll olunana dək gündəmimizdə olacaq. Bu kimi hallarda öz başına həbs edilmiş şəxslərin hüquqlarının o cümlədən beynəlxalq məhkəmələrdə müdafiəsi üçün profesional addımlar atılmalıdır. Bu məsələlər düzgün həll olunana dək gündəmimizdə olmalıdır.